Bax bütün hamı sənin nəsildə tipoy tanıyır. Sən heç olmazsa bu maşın sürməyi öyrən ki, gedim deyim heç olmazsa bu adam azdan çoxdan maşın çox sürə bilir də, başa düşdün? Bir xodda görüm nə tər xod deyirsən. Tipoy oradan maşın qoydular. 5 saatdır başa salam nəhlə sana gör şeytan. Bax bir sual verəcəm. Cavabını bilsən biləcəm ki sən maşın sürə biləsən ya yox. Bax təsəvvür elə qabaqdan iki nəfər gedir. Biri cavandır, biri qocadır. Qaz hansı üstə basarsan? Qocanın üstünə basaram. Qoy cavanlar yaşasın. Qoş onsuz yaşadığın yaşasın. Tupoy. Qazı niyə bassa? Tormuzu bassa. Tupoy. Tupoy gəlibsən, tupoy gəlir. Düş cəhənnəm ol. Düş cəhənnəm ol.